Hərbatlısı, hörmətli tamaşaçılar, hörmətli izləyicilərimiz, mən Ələd Adiyyətli, sizə təcili bir müraciətim var və müraciətimin də səbəbi var. Bildiyiniz kimi, Ələd Adiyyətli YouTube kanalı bizimdir və demək olar ki, Azərbaycanımızın, ümumiyyə dünya ölkələrindən bizi izləyirsiniz. Və dünənləri, dəyərli dostum, yəni kanalı demək olar ki, idarə edən bir insan var, Azər Adışov. Onunla bir məsləhətləşdik və ona bir sualım oldu ki, Azər, bizim kanalımıza nə qədər insan abunədir? Dedi ki, 16 min. Məncə, yəni bizim gördüyümüz iş çərçivəsində 16 min insanın abunə olması çox azdır. Bu bizim studiyamızdır, yəni bizim zəhmətimizi görürsünüz. Mən inanıram ki, bizim zəhmətimizə dəyər verəcəksiniz. Çünki bizim gecəmiz, gündüzümüz olmur. Bəlkə də, yəni biz saat 12-də 1-də çəkilişdən gəlirik və burada bütün materialları montaj edirik. Amma sonra, montajdan sonra siz rahatçılıqla izləyirsiniz. Yəni, bu bizim işimizdir, bu bizim peşəmizdir. Amma sizdən bir xahişim var, yəni bizim kanala abunə olun, dəstək olun. Çünki 16 min izləyici çox azdır. Yəni, başqa bir kanallara baxıram, yəni elə bir kanallar var ki, görürsən ki, adi bir nəsə bir ortalığa qoymurlar. Amma bizim gördüyümüz iş, yəni həqiqətən də böyük bir perspektivə malikdir. Və istərdim ki, dəstək olasınız bizə. 16 min yox, biz 56 min, 106 minlə layiqik. Və xalqımıza müraciət edirəm ki, kanalımıza abunə olun və Azər dostumuz bildirdi ki, kanala abunə olandan sonra orada bildirişlər bölməsi var. Bildirişlər bölməsinə vurun. Çünki ola bilər ki, kanala abunə olasınız, bildirişlər bölməsinə vurmursunuz və ona görə sizə bildiriş gəlmir ki, hansı videonu paylaşdıq. Və bizim zəhmətimizə dəyər verin. Çünki biz demək olar ki, günbəgün işləyirik, dayanmırıq, yəni hər məkanda, hər yerdə çəkişlərimizi edirik. Yəni, və inanıram ki, Azərbaycanımızda yox, dünya ölkələrindən bizi izləyirlər. Orada rəylər yazırlar ki, əla çəkişlər edirsiniz. Çox zaman şairlərimizi, yazıcılarımızı, aktyorlar, sənət adamları, ümumən şəhid ailələrini çəkirik, qazilərimizi çəkirik. Yəni, bütün demək olar, mövzulara toxunuruq. Amma sizdən bir istəyimiz var, bir ricamız var ki, bizim kanala dəstək olun, 16 min yox. Mən inanıram ki, 1-2 aya bu kanalı 50 min, 100 min edəcəksiniz. Və Azərbaycan xalqına müraciətim ondan ibarət idi. Təşəkkür edirəm hər birinizə, var olun, Allah sizləri qorusun.